Mingəçevirdə yol qəzası olub. Hadisə Mingəçevir Bəhramtəpə avtomobil yolunun Yevlax rayonu Hürü Uşağı kəndi ərazisindən keçən hissəsində yaşanıb. Vaz 2107 və Hyundai markalı avtomobillərin toqquşması nəticəsində Yevlax rayon Qaramanlı kənd sakini 21 yaşlı Seymur Talıbov dünyasını dəyişib. Qəza zamanı daha 6 nəfərsə müxtəlif dərəcəli bədən xəsarətləri ilə şəhər xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.